Salam, hər kəsi salamlayıram. Kanalıma xoş gəldiniz. Bu gün sizlər üçün çölmək kebabın hazırlanmasını paylaşacağam. Yəni fincianın keçək hazırlanmasını. Deməli toyuğu doğulayıram, yaxşıca yuyub, duz, istiot, turşa əlavə edib qarışdırıram. Tavaya duruyaq əlavə edib toyuqları düzürəm. İstəsəniz, hamısını kərə yağı ilə edə bilərsiniz və ya kərə yağı dur yağ qarışdıra bilərsiniz. Mən dur yağla kərə yağını qarışdırdım. Toyuqları tavaya düzdükdən sonra üzərinə ləvəngini əlavə edirəm. Ləvənginin hazırlanma videosunu əlavə çəkib paylaşacağam. Bəli, ləvəngini əlavə etdikdən sonra kərə yağı əlavə edirəm. Üzərinə təxmini 2 yemək qaşığı kərə yağı əlavə edirəm. və 1 yemək qaşığı turşu əlavə edirəm. Turşunu da əlavə etdikdən sonra 2 stəkan qaynar suyu əlavə edirəm və tavanın qapağını bağlayıb bişməyə buraxıram. Görxodda bişməyə buraxıram. Yemə qaynarə düşdükdən sonra qazın xodunu azaldıram. Vaq xodda təxmini 1 saata, 1 saat 50 dəqiqə, 1 saata təxmini bişir. Və gördüyünüz kimi artıq qaynayır. Yemə hazırdır. Nə xoşum. Bəyənib kanalıma abunə olmağı unutmayın. Eləlik.